Kanal izləyiciləri, bugün sizi Xırdalanı mərkəzdə, Abşeron City kompleksində 9 mərtəbəli binanın 3-cü mərtəbəsində bir otaqdan iki otağa düzəlmə, 61 kvadratdan ibarət belə bir mənzillə tanış edirik. Qonaq otağından başladıq çəkilişə. Çılçıraqları, pərdələri qoyulub, kombi sistemi çəkilib. Bu geniş mətbəxidir. Görsənir. İstif oldu. Bu da parkımızdır. Abşeron City'nin parkı. Köhnə binalardandır. Tam yaşayışlı binadır. Göstəririk. Bu dəhlizidir. Geniş dəhlizi var. Qaravlı şkaf yığa bilərsiniz. Sanitar qovşağıdır. Bütün aksesuarları qurulub. Bu da yataq otağıdır. Göstərir yataq otağında. Onun da görünüşü, panoraması parkadır. Göstəririk. Tam təmirlidir. Kombi sistemi də qurub. Qazı su işığı daimi, tam yaşayışlı mənzili. Yerləşdiyi yer Heydər Əliyev prospekti, Abşeron City kompleksi. 9 mərtəbəli binanın 3-cü mərtəbəsi. Bir otaqdan iki otağa düzəlmə mənzil 61 kvadrat. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.